Sumqayıt şəhərində aparılan geniş miqyaslı yeridən qurma, abadlıq və yaşıllaşdırma işləri davam etdirilir. Yaşıllıqların qorunması vacib məsələlərdən biridir. Məhz buna görə də şəhər ərazisində yaşıllıqların qorunması və artırılması daim diqqət mərkəzində saxlanılır. Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin Yaşıllaşdırma İdarəsi tərəfindən yaşıllıqların artırılması məqsədilə Sülh prospektində 1600 ədəd ceran gül kolu və 60 leylandır əkilib. Bəzək kolları, həmişə yaşıl, həmçinin digər ağacların əkilməsi işləri aparılır. Müntəzəm olaraq onlara qulluq edilir. Ekoloji tarazlığın qorunmasında müstəsna rola malik olan yaşıllıq zolaqlarının bərpası və artırılması istiqamətində aparılan işlər prioritet vəzifəyə çevrilib. Bildirək ki, son bir həftə ərzində Sülh prospekti boyunca 5000 müxtəlif növ gül kolu əkilib. Əkilən bitkilərə üzvi gübrələr verilib. Lazımi qulluq göstərilib. Elvin Qudratov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.